də e, görək qran orijinalında e, peyğəmbərin öz e, demək əmsi Əbüləhəbə qarışıq töyməsi ilə bağlı nə səhv var? Çox gözəl. Bax. Həmin bu yerə də açıram o tərcüməni özündən oxuyum. Bax, Məsəd surəsidir. Təbbət surəsi də deyə məşhurdur. Bax, ərəbcə Bismillahi rəhmanir rəhim. Ərəbcə belədir. Təbbət yədə Əbiləhəbə məbət. Əbüləhəbün əlləri qurusun qurudu da. Hərfi tərcüməsi budur. İndi bura baxım. Deyə Əbüləhəbün əlləri qurusun qurudu da deyə tərcümə olunmur. İndi mən bir şey deyirəm. Əbüləhəb əslində ad deyil. Bu gün işlənən bir söz var, yəni nickname. Yəni kunya, laqab. Onlara işlənən sözdür. Çünki Əbüləhəb adlandırılırdı, bilinirdi Əbüləhəb deyiləndə kimdir? Üzü atəşli olduğu, yaraşıqlı olduğu, qızardığı üçün bu adı alıbdı. Bu peyğəmbərlərin əmsədi. Amma indi bir insan doğma əmsi deyil də. Yəni ata atasının qardaşıdır da. Doğma əmi orada nə deyirlər? Ata elə belə babasının Əbu Tahir kimi arvadından doğulan, ə, çünki bir arvadı olmayıb də Abdulmuttalibin başqa arvadları var. Ondan doğulandı. Atası ilə bir peyğəmbərimizin atası ilə bir doğulan Əbu Talib olub. Yəni Hı. eyni ata, eyni anadan olmaq. Burada amma ata bir, ana ayrı. Hə, əmsi, yəni fərqi yoxdur da. Əmi əmidir də. Yəni evet. onun biraz bizdə, yəni səvaqlarım heyə bir qız olsa, bügə bundan evlənməyə olar, ondan evlənmək olmaz. O Aynen. da haram, haramdır. İndi gəlim o digər məsələyə. Məsələn, müasir dövrün bir insana, və ya da bir fransız, ingilis açır bu Qur'anı, baxır deyir ki, Əbuləhəbini əlləri qurusun quruldu. 1. Adam fikirləşmirsə o kişi. Əbuləhəb kimdir? 2. Əlləri niyə qurumaldı? 3. Bunun mənə nə aidiyyəti var? 4. Həqiqətən bu adamın əlləri quruyub. 5. Əlləri qurusun deyən kimdir? Allah Quran kimdir Allah? Niyə Allah onda öz-özünə elə bir şey dedi? Təxminən eyni suallarla Nəvasim müəllimə cavab verdi. Bəli, məcid. yəni ona görə mən deyirəm ki, bu Qur'anı əgər bu cür günümüzlə əlaqələndirmədiyimiz zaman olur Qur'an 7-ci əsrin arxaiq bir kitabı, həmin keçmişdən qalma bir kitab və günümüzə heç bir sirayət olunmayan, sadəcə məsələn yığışırıq bir yerdə oxumağa Bismillahir-Rahmanir-Rahim, İza canəsrullahü vəl-fət də oxuyuruq, sonra da axırında Əl-Fatiyə deyib bağlayırıq. Flan kəsin ruhuna Əl-Fatiyə, flan kəsin ruhuna getdi. Nə bilməm budurmu deyim? Budur bu budu Quran. Yəni buca ona görə, bunu bilmədiyimizə görə, o kitabı ancaq nə iləm ki, insanların ölüləri üçün oxumağa başlayırıq və ya da Kəbin ə, olanda altından keçirdirik. Uşağı olmayanda gedib Quran güyə açdırırıq, nəyinsə baxmağa, nə bilməm dua yazdırırıq, ə, nə bilməm suyunu batırırıq. Ə, yəni maşından asırıq ki, heç bir e, qəza törətməsin və ya hələ musiqi əvəzinə Quran qoyuruq ki, ə, nə gözəl səslə oxuyur, nə gözəl təcvidlə oxuyur. Yəni budurmu deyim? Qış Quran onun üçünmü göndərildi? Bax, burada adicə patbalaca bir surədir. Əbüləhəbin əllərinin qurumasına məqsəd odur ki, ayın sonrasında gəl, bax e, orijinalda o necədir. Ay sonu. İndi orijinalın məsədi. Mənim dediyim tərcümə idi. Hı. Bax. Adama bir sual gəlir, sonra Əbüləhə həqiqətən bu surə gələndən sonra yaşadı, yaşadı yaşamadı. İki mənbə var bununla bağlı. Biri İbn Abbasdan da İbn Abbasdan gəldiyinə görə 10 il yaşadı. Amma bəzi alimlər də qeyd edirlər ki, İbn Abbas özü bu suran gəlişindən 700 il sonra doğulub. Bunu necə deyə bilər? Yəni belə bir şey var. İkincisi də ölümündən sonra gəldiyini e, qeyd edirlər. Amma deyicə hər hansı bir məsələdə Əbu Nehabin əlləri quruyub qurumayib? Heç bir zaman qurumadı. Məsələn, deyir, Vasim müəllim deyir ki, amma bir onu iddia edən adam dəlil gətirməli, sübut gətirməli. Hər hansısa bir mənbiyni verməlidir. Tualetdə oturanda deyirlər. O vaxt heç tualet anlaşdığı olmur. Bizlər e. kimi ki, girib hansısa tualetə üzr istəyirəm oturasıq. E. Yəni hamam və tualet anlaşları fərqli olub. Evdən çıxıb çölə gediblər. Məsələn, hədislərdə gətirilir ki, peyğəmbər özü üzr istəyirəm ə, öz təbiə ehtiyacını bir kənara qoyur. Hətta deyir, güya bəzələr gəlib içibdilər. Yəni hətta bəzilərdə uydurublar çünki ondan işliyə görə o ömrlük nə bilirəm onun cəhənnəmin atışı toxmaz. Bu bir zərərli bir şeydir də. Bunu niyə insana içizdirirsən? Sonra niyə bunu bərəkətləndirirsən? Ax peyğəmbərlər özü heç bir zaman elə bir söz deyə bilməz. Peyğəmbərlərimiz də Allah Quranda əmr elidir ki, 2 ayədə ki, de ki, mən də sizin kimi bir bəşərəm. Mən də sizin kimi bir insanam. Mənə sadəcə olaraq vəhy olunur. Yəni Allahdan gələnə insanlara çatdırır. Onu da çatdırarkən özü riyaya etmir. Əllərin qurması burada nədir? Bu ərəb dilinə değimdir. Məsəldir. Bu o yemək məsələsi var idi. O peyğəmbər dəvət edəndə ki, mən sizə desəm ki, bu dağın arxasından bir qoşun gəlir, mənə inanarsınız? Onlar deyirlər ki, ey Məhəmməd, 40 ildir bizim içimizdə yaşayırsan, bir cəhdə sənin yalan danışdığın şahid olmamışıq, nə desən inanarız. O da deyir ki, bəs mən Allahın elçisiyəm. Əbüləhəb də etiraz bildirir, deyir sənin əllərin qursun. Ona görə bizi çağıdılar. Qohumlarının sən... yığdığı məclisdə. Bəli, qohumlar yığır. Yəni bu bir deyimdir ərəb dilində. Əllərinin qursun. Məsələn, bizdə Azərbaycan dilində işləmir. Deyir əlin onun üzərində olsun. Məsələn nədir bu? Onu himaya elə, ona dəstək ol. Sonra əllərin qurusun. Yəni ə, sonra ayan özü açıqlayır. Baxın, deyir ki, "Mə ağna anhum məluhu və mə kasab." Deyir, ona nə qazandıqları, nə də malı, nə qazandıqları, nə də malı heç biri deyə fayda vermədi. İki əli qurudu, yəni. Bu bu mənadadır. Allah qurutmaq o mənadadır. Sonra tək burada deyir, məsələn, bunun bal balaca məsələn də fiziki ne? mənada konkret əldən söhbət gedir. Xeyr, diyorsun. təbii ki. Çünki Məsələn, Umrayəyə gedəndə də orada da simvolikada hər bir şey. Yəni simvolikanı, məsələn, barmağı göstərsən ki, ora bax. Sən ora baxmanda əvəzində mənim barmağıma baxsansa, demək ki, burada bir problem. Baxın, acəb təbbətdən danışdıq. Qısa 4-5 ayəlik cümləlilik bir surədən danışırıq. Görün mən bu haqqda saatlarla sizə danışa bilərəm. Saatlarla. Acəb qısa bir nümunə verim. Bax, acəb burada xanımından bəhs olunur, düzdürmü? Yəni bu yenə də fikirləşək, bizə nə aidiyyət var bunun? Ha, hə, Qurana Geniş aspektdən yanaşanda, yəni kontekstdən çıxarmayan da fikirləşsən ki, demək ki, Tebbət surəsində Qurana anlayışında 4 tip ər-arvad münasibətləri var. Nədir? Bax, həmin bu surənin özündə bəs olan ər də pisdir, arvad da pisdir. Əbüləh və arvadının misal göstərmək olur. Ər yaxşı, arvad pis kimdir? Nuh peyğəmbəri, Lut peyğəmbəri göstərə bilərik, xanımları pis olduğunun Quranda ayə var. Göstərə bilərik. Sonra Arvada yaxşı Əripis, kimi göstərə bilərik? Fironu göstərə bilərik. Firon pis olub, Arvada Asiya yaxşı olub. Sonra ər də yaxşı, Arvad da yaxşı. Kim olub? İbrahim peyğəmbəri və xanımını göstərə bilərik sarana, Həcəri. Yəni məsələ bununla bağlıdır. Yəni bu cür aspektlə yanaşanda insanın gününə də nazil olur. Yəni mən Qur'anı ona görə sevməyə başladım ki, bizə həmişə öyrədirlər kitab kimi deyil artıq. Mən bunu oxuyub Aylamda özündə yaxşılaşma, hər bir şeyə tətbiq edə bilərəm və buna can atıram. Sadəcə indinin özündə də hər hansı birimiz bir söhbət ediyində, bir haqqı deyəndə, bir məsələdə məsələn bir əmim qarşı çıxa bilər, biri etiraz edə bilər, biri də qəbul edə bilər. Bu təbii bir prosesdir. Yəni çünki bəzən elə olur ki, sən 40 yaşdan sonra gəlirsən, böyük bir biznes qurmusan, deyirsən ki, bu biznesin səhvdir. Bax Qurandan sizə misal verim. İbrahim peyğəmbərin özü Atası Azərə adda çəkilir. Bütbərasilik bütxana qurduğuna görə və bütlər düzəldib satdığına görə o etiraz eləyir. Və ilk inkar edəyəndə atası olur. Niyə? Çünki onun biznesinə artıq çomaq soxur. Pətəyinə deyir ki, çomaq soxur və oduğunu sançmalı idi. Yəni peyğəmbərin də təbii ki, bu məsələlərdə məsələn, ilk əvvəllər məsələn Həmzə də qarşı çıxmışdı əmsə, amma daha sonra İslamı qəbul elədi. Sonra öz xanımı deyir ki, Xadijə anamız İslamı qəbul elədi. Məsələn deyir ki, amma əmsi Abbas Hətta ən axırıncı İslam dininin muhaciri olaraq adlandırılır. ən axırıncı dəfə hicrət ediyən insan olubdu. Amma məsəl oğlu tamamilə fərqli İslamın ən böyük Quran müfəssiri olaraq adlandırılan İbn Abbas məşhurdur. Yəni o elə çıxıb. Yəni bu təbii bir prosesdir. Adicə peyğəmbərin nəslinə yetişən, ailəsində yetişən Nuh peyğəmbərin oğlu. Məsələn, Quranda bəs olunan, hətta bəzi mənbələrdə adlandırılan Kənan, məsəl kafir olubdu. Yenə yəni, bu deməkdir ki, onun əslən olduysa mükəmməl olacaq, ə, heç bir səhv eləməyəcək. Peyğəmbərin oğlu kafir oldu. Bəli. Quranda onun peyğəmbərlə bağlı bəhs olunur. Atası kafir olan da var, xanımı kafir olan var. Yəni bunlar niyə olmasın ki? Hətta peyğəmbərin özünün bəzi səhflərindən belə bəhs olunur peyğəmbərlərlə.